Hörmətli müəllim yoldaşları, məndən Telegramda necə online sınaq hazırlamaq olar deyə soruşmuşdunuz. Ona görə bu videonu çəkməyə qərar aldım. Deməli, Telegramı əvvəlcə Play Market'dan yükləyirsiniz. Daxil oluruq Telegrama. Aha, burada baxın. Burada daxil oluruq. New Channel. Yəni yeni kanal. Deməkdir, yeni kanal sözünə daxil oluruq. Burada istənilən bir adı qoya bilərsiniz. Məsələn, mən qoyuram. Ay, üzr istəyirəm. Aha. Vüsala. Vüsala. Aha, sonra description sözünə də istənilən söz yaza bilər ki, vüs yazıram. Aha, sizi başa salmaq üçün sadəcə olaraq bu video. Aha. Deməli, İstəsəniz bunu ictimai kanal, istəsəniz şəxsi kanal eləyə bilərsiniz. Mən ictimai kanal edirəm və bura istənilən sözü yaza bilərəm. Məsələn, Vüsala test. Aha, Vüsala test yazdıq. Yenə quşu basırıq. Deməli, buradan istənilən şəxsləri əlavə eləyə bilərik. Qrupumuz daha indi gecədir, amma mən kimi əlavə eləyim, baxım. Kimi əlavə eləyə bilərəm. Aha, Minayə. Əlavə etdik. Deməli, artıq baxın, iki izləyicim var. İndi burada sual hazırlamağı sizə edəcəyim. Necə sual hazırlamaq olar? Sancaq işarəsini görürsünüzmü? Bu sancaq işarəsinə daxil olaraq bu ikinciyə. İkincini görürsünüzmü? Aha, daxil olduq. Daxil olduqdan sonra burada pol. Pol sözünü hamı yəqin ki görür. Pola daxil oluruq. Və burada sualı, ask a question, sual ver. Sualımızı yazırıq məsəl üçün. Azərbaycanın paytaxtı haradır? Sualımızı yazdıqdan sonra axırda. Daha doğrusu aşağıda cavabları qeyd etmək olar. Məsələn, tutaq ki, Bakı, ikinci yazıq Gəncə, üçüncü yazıq İstanbul. Aha, bunları yazdıqdan sonra, yəni artıra da bilərsiniz. Yazdıqdan sonra aşağıya daxil oluruq. Burada quiz mod, yəni cavab işarələmək lazımdır. Ki kimsə sizin bu suallarınızı cavablandıranda bilsin ki, yəni yanlış edərkən bilsin ki, hansı düzgün cavabdır. Məsələn, burada Bakıdır. Mən Bakını işarə edirəm ki, yəni bu düzgün cavabdır. Create. Create yaratdı. Yəni artıq sualımızı yaratdıq. Baxın, Azərbaycanın paytaxtı haradır? Bakı. Gördünüzmü? 100% düzgün cavab verdik. İkinci yenə həmin sancağa daxil olaq. İkinci. Baxın bura. İkinci sualımızı hazırlayaq. Məsələn, burada yalandan bir sual, ağlımıza gələn bir sual hazırlaya bilirlər ki, məsələn, Bakı hansı ölkənin paytaxtıdır? Ölkənin. Aha. Məsələn, Azərbaycan, Türkiyə. Sonra yenə quiz modu açırıq. Yəni düzgün cavabı yazmaq üçün burada yazdıq. Düzgün cavab qeyd edirik. İndi ikinci sualımıza baxaq. Bakı hansı ölkənin paytaxtıdır? Üzr istəyirəm. Sual yerinə 2 dənə M hərfi keçib. İndi tələsik olub deyə. Deməli, təbii ki, Bakı bilir ki, Azərbaycan paytaxtı. Amma mən burada səhv cavabı götürəcəm. Türkiyə. Gördünüz necə oldu? Quş vurdu yuxarıya. Yəni Azərbaycana ki, yəni düzgün cavab budur. Amma burada isə X vurdu. Yəni Türkiyə yanlış cavabdır. Bu belə. İndi keçək sizə. Başqa bir şey izah edəcəm. Buradan çıxıram. Daxil oluram bura. New group. Məsələn, yenə Minaya müəlliməyə daha yaxınam deyə onun adını qeyd edirəm. Saat da səbirləyin. 01:45-də mən sizə video çəkirəm. Aha, Minaya müəlliməni işarələdim. Burada qrupuma istənilən bir adı qoya bilərəm. Vüs qoyum yenə. Aha. Üsü. Yenə artıq qrupumuz yaradılıbdır. Hətta 200 min adama qədər. Biz qrupumuza şəxs daxil edə bilərik. Aha, yenə sancaq şəklinə daxil oluruq. Polu basırıq. Daha doğrusu pol düyməsini basırıq. Ask a question. Yenə burada bir
sual yazırıq. Məsələn, Bakı hansı ölkənin paytaxtıdır? Məsələn, Azərbaycan. Burada Türkiyə. Türkiyə. Aha, baxın, burada artıq 3 dənə sözü var. Hamısını söndürürük. Yalnız quiz mod hissəsini açırıq. Bakı hansı ölkənin paytaxtıdır? Bunu təbii ki, əzbər bilirik ki, bu Azərbaycandır. İşarələyirik, düzgün cavabı veririk. Kredi sualımızı yaradırıq. Sual yarandı, baxın. Bakı hansı ölkənin paytaxtıdır? Burada artıq başqa bir şey var. Nə? Yəni, burada, baxın, nə bəd, ansvət. Heç kim hələ ki cavablandırmıq, düzdür mü? İndi biz cavablandırandan sonra, hətta yəni sizin bu sualınızı kimlərin yanlış, kimlərin düzgün cavablandırdığını, hətta kimlərin cavablandırdığını biləcəyik. Məsələn, baxın, Bakı hansı ölkənin paytaxtıdır? Təbii ki, Azərbaycan işarələdim. Cavabım da düz çıxdı. İndi bax, burada view results. Nəticəyə baxın. Baxırıq. Bircə nəfər. Baxın, baxın. Bircə nəfər. Müsaliyyə Acalıyeva, yəni mən cavab vermişəm və düzgün cavab vermişəm. Yəni, bu ikinciyə new group yaratdım ha. Baxın, o artıq kimlərin cavab verdiyini göstərir və kimin yanlış, kimin düzgün cavab verdiyini göstərir. Amma bayaq paylaşdığım, new channel-dən paylaşdığım, yəni new channel-dən açdığım kanal, orada paylaşdığım sualların cavabını kimlər işarələyibsə bilinmir, kimin düz yanlış işarələyibsə bilinmir. Amma new qrupdan açdığım, yəni buradan qrupdan təzə qrup sözünə girirəm, oradan açıram qrup və orada paylaşdığım sualların kimlər ki cavablandırıb və kimlər səhv düz cavablandırıb o bilinir. Məsələn, baxın, bu mənim, deməli, aha, deməli, burada, bu mənim kanalımdır. Burada, məsələn, görürsünüz, yazılıb 121 nəfər görüb, baxıb. Ancaq, fikir verin, ha, burada view result sözü yoxdur. Yəni, burada nəticəni görürsünüz, yoxdur. Yəni, burada mən istəsəm də kimin düz, kimin yanlış olduğunu, yazdığını, cavablandırdığını bilə bilmərəm. Çünki bu kanal, new kanal, new channel sözünün açılıbdır. Yəni, yeni kanal açmışam. Amma burada isə new group. Burada artıq qrupumdur. Və qrupuma daxil olanlardır. Yəni, burada, özür istəyirəm, burada yox. Burada. Qrupdur. Burada artıq kimlər cavab veribdir. Buradan baxıram. Və hətta kimlərin sərf, kimlərin düzgün cavab verdiyi də göstərilir. Məsələn, baxaq. Bir zat. Aha. Gəlin baxaq kimlər düzgün cavab verib ümumiyyətlə. Seva, Gülşad. Yəni bunlar cavab veribdir. Baxın, səhv cavab verəni də göstərib. Düz bucaqlını, yəni cavad və aytaç veribdir. Amma digər qalan hər kəs isə 96%, yəni bu insanlar hamısı düzgün cavabı verib.